Türkiye Kırım'ın ilhakını tanımır ve ilk günden bu addımın qeyri-qanuni olduğunu açık şekilde bildirir. Yeni Yavaz.com haber verir ki, bu sözleri Türkiye Prezidenti Recep Tayyip Erdoğan Kırım platformasına üzv ülkelerin izirlerinin zirvesine ünvanlanmış video mesajda deyib. O qeyd edib ki, bu təkcə hüquqi deyil, həm də mənəvi əsasları olan bir haldır. Ukraynanın ayrılmaz hissəsi olan Kırım'ın ona geri qaytarılması beynəlxalq hüququn tələbidir. Ukraynanın ərazi bütövlüyü, suverenliyi və siyasi birliyinin qorunması təkcə regional deyil, həm də qlobal təhlükəsizliyi və sabitliyi üçün vacibdir, deyə o vurğulayıb.